Bu gün də problem ki, mən Azərbaycanlıyam. Qarabağ Ritim Qrupu, təşəkkürümüzü bildiririk, dəyərli dostlar. Qarabağ Ritim Qrupu rəhbəri Şahin Orucov, minnətlər. Hazırda paytaxt restoranlarının birində aktrisanın qızı Səbinənin toyudur. Məclisdə şov biznesin bir çox tanınmışları iştirak edir. Toydan maraqlı görüntüləri sizlərə təqdim edirik. Qeyd edək ki, Cüdlük 4 il öncə Almaniyada tanış olub. Məlumat üçün bildirək ki, aktrisanın qızlarından biri Səbinə Rızayeva modellik edir. Digər qızı Lalə isə fotoqraflıqla məşğuldur. Səbinə və Lalə əkizdir. Ana yaxın gülsün ki, onun balası doyu ilə bilir ki, bizim çox doğma əzimizin doyudur. Gözünüz aydın olsun, mən də sizin necə nəvələr izləyirəm. Tamran bəyimiz üçün.